Paytaxtda ictimai nəqliyyatın təşkili və ona nəzarət yeni qərarla Yerüstü Nəqliyyat Nazirliyinə verildi. Maraqlıdır, bu qərar hansı dəyişikliklərə səbəb olacaq? Bəli, müntəzəm işləməsinə kömək olacaq. Mən özüm marşrutdan çox istifadə edirəm. Gün ərzində 4 dəfə marşrutdan istifadə edirəm. Mən özüm tələbəyəm. Yetərincə çox olub ki, sırf avtobusa görə dərsə gecikmişəm və mənim qayıb yazılıb. Səlahiyyətlərin yeni bir quruma verilməsi məncə işləri daha da yaxşı gətirəcək. Paytaxtın ictimai nəqliyyatında idarəetmənin təkmilləşdirilməsi ilə bağlı prezident fərmanı da bu sahədəki çatışmazlıqların aradan qaldırılması da hesablanıb. Parklanma ilə bağlı, həm tıxacla bağlı, həm də eyni zamanda insanların bir çoxunu narazı salan qanunsuz taksi fəaliyyətləri ilə bağlı ciddi addımlar atılacaq və ümumiyyətlə ictimai nəqliyyatda baş verən və həmçinin əhalidə bəzən çaşqınlığa, narazılığa səbəb olan nüansların da tamamilə ortadan qaldırılmağına səbəb olacaq. Bakı şəhərində Bakı Nəqliyyat Agentliyi ictimai nəqliyyata nəzarət edir və taksi fəaliyyətinə Bakının artıq bir neçə qəsəbəsi, deyək ki, Sumqayıta artıq birləşib və yaxud da Abşerona birləşib. Təsəvvür edin, Abşeronda artıq başqa bir qurum ona cavab deydi. Bir marşrutun əgər xətti həm Bakı şəhərinin daxilində, həm Abşerona qədər gedib çıxırsa, deməli, sahibkar, daşıyıcı qalır iki qurumun arasında. İkisindən də rəy almalıdır. Amma artıq indi bir mərkəz bunu idarə eləyəcək və daşıyıcı qarşısında da məsələ qoyacaq. Dövlət başçısının sərəncamı ilə yaradılan Nəqliyyat Şurası isə ölkə ərazisində nəqliyyatın ayrı-ayrı növlərinin koordinasiyalı fəaliyyətinin təşkili, təhlükəsizliyi və tənzimlənməsi nəzarət edəcək. Nəqliyyatı əlaqələndirmə şurası əslində ondan ötəridir ki, bu dövlət siyasəti müəyyən olunsun, bu dövlət siyasətinin əsasında digər qurumlar hərə öz işləri ilə məşğul olsun. Tüm bunlar ondan ötəridir ki, ölkədə yol nəqliyyat infrastrukturu ilə bağlı, ümumiyyətlə yol hərəkət təhlükəsindən bağlı vahid mərkəzləşdirilmiş dövlət siyasəti olsun və onun icrası istiqamətində dövlət qurumları öz işləri ilə məşğul olsunlar. Nəqliyyat sahəsindəki islahatlar dünya təcrübəsinə əsaslanır. Ekspertlərin də rəyini nəzərə alsaq, yeni qərarla ictimai nəqliyyatla bağlı bir çox çətinliklərin öz həllini tapacağını demək mümkündür. Əşən Cümşudova, Bağır Kərimov, ATV Xəbər.